Gəlin. Olar, Nazim bəy. Sağ ol. Sizə nə olub? Ömrümdə hələ bugünkü kimi alçalıb təhqir olunmamışdım. Niyə? Bugünkü həsrətlə görüşdə hər şeyin üstü açıldı. Biabır oldum. O saxta sənədlərə görə? Mən sizə o vaxt demişdim. Siz özünüz də bilirdiniz ki, bu düzgün iş deyil. Amma siz niyə bu işi görürdünüz, mən onu da başa düşmürdüm. Elə bil sizi hansısa bir qüvvə məcbur eləyirdi bu işi görməyə. Bəli. Öz vicdanım məni məcbur eləyirdi bu işlərə. Həmişə özümü xatunun atasına borçlu bilmişəm. Mənim bu mərtəbəyə gəlməmdə xatunun atasının çox böyük kömək olub. Elə bildim ki, bu barədə xatuna köməkliyə eləməsəm, atasına qarşı xəyanət eləmiş olacaqam. Allah Nazim məlim, mən bilmirəm sizə nə deyim. Ən pisi bilirsən nədir? Nə? Öz imzamla Bakıdakı bu şirkətimi həsrətə satmışam mən. Nə danışırsınız? Həsrətə niyə satırsınız ki? Bizim iyrənc əməllərimizi bildikdən sonra həsrət də bizə qarşı bir oyun oynadı. Çox pis şey olub, çox. Bəs indi nə olacaq? Bilmirəm. Bilmirəm. Nazim əlim, siz narahat olmayın. Məncə siz Azada deyin, hə? Azada deyin, o sizə kömək eləyər, o sizə mütləq kömək eləyər. Siz hər şeyi olduğu kimi ona danışın. Mən inanıram ki, o sizi başa düşüb sizə kömək eləyəcək. Yox, yox. Mən bu qədər il qazandığım hörmətimi belə şeylər üçün batırmaq istəmirəm. Sizi başa düşürəm. Onda Nazim müəllim, mən deyərəm Azada. Mən ondan görüşərəm, hər şey olduğu kimi ətraflı ona başa salaram. Mən inanıram ki, Azad mütləq sizə kömək eləyər. Nə bilim, mən heç bir şey demirəm. Görün, nə inəməlisiniz, siz eləyin özünüz. Yaxşı. Həsrətin stolunun üstündəki Nazimlə imzalanan müqaviləni götürməlisən. Nə danışırsınız? İmzalanmış müqavilə? Mən imzalanmış müqaviləni necə götürərəm o otaqdan? Həsrət müəllimin yanında necə eləyəcəm bunu? Bəs bayaqdan mənlə danışdın. Sona görə deyirdim də, yaxınlıq elə ona. Yanına qeyd gəl. O kabinetdə də ən yaxın adamlardan biri sən ol. Ondan sonra da nə istəyirsən elə də. Baxın. Xatun xanım, mən bunu eləyə bilmərəm. Mənlik deyil. İmzalanmış sənədi otaqdan götürmək bu cinayət deyil. Çox xahiş edirəm Xatun xanım, sizə yalvarıram. Məni bu işlərə qatmayın da. Cinayət deyil. Həsrət bu boyda idarəni basıb yiyir. Bu cinayət deyil. Sən bir dənə kağızı götürürsən deyə cinayət olur. Əksinə, sən bu şirkədə köməkli eləmiş olursun. Heç bilirsən bu nəyin müqaviləsidir? Yox, hardan bilim? Bilmirsən. O sənəddə həsrət şirkəti başqa adama satmaq istəyir. Nə? Bəli. Nə danışırsınız? Bir şey ola bilməz. Əgər belə bir şey varsa, niyə gedib birbaşa özünüz demirsiniz? Ya Rüstəm müəllimə xəbər eləmirsiniz? Elə şeylər var ki, onu Rüstəm müəllimlə həll eləmək olmaz. Çünki Rüstəm müəllim bunu bilsə, bizim hamımızı bu işdə günahlandırar. Bildin? Bu işin ən yaxşı yolu o sənədləri götürüb cırmaqdır. Onu da yalnız sən eləyə bilərsən. Yox, əgər eləməsən, bu işin üstü açılsa,
Mən Rüstəm müəllimə özüm deyəcəm ki, sən həsrətlə əl bir olub bu işi görmüsən. Bax, ondan sonra sənin üçün əsl cinayət başlayacaq. Təxminə birdən polislə gəlsə, biz neyniyəcəyik? Narahat olma. Təxminə indi öz canının ayındadır. O bilir ki, Vüqar bizi şikayət eləsə, birinci özünü tutub aparacaqlar. Təxminən niyə? Çünki Davud bütün işlərini təxminən əli ilə görürdü. Deməli, bu işlərə görə bizi tuta bilərlər? Dedim axı, narahat olma. Əlin pula çatandan sonra hər şeyi unudacaqsın. İndiki zamanda pulsuz adamın hörməti olmur. Nə evdə, nə çöldə, nə də sevdiyi bin yanında. Onu düz deyirsən. Və təxminə də gəldi. Salam. Bu ata qız nə söhbət edir? Bilmirəm. Heç nə bilmirəm. Bəlkə yalan deyir, aldadır səni. Mənim kimi küçəyə atılmış bir qıza atalıq eləmək üçün nə məcbur eləyir onu yalan danışsın? Mənə qızım deyib nə qazanır ki? Düz deyirsən. Nə bilim, mən dedim yəqin bizdən uzaqlaşmaq üçün oyun qurursunuz. Boş-boş danışma. Mən özümə ata tapsaydım, çirkəbə batmamış tapardım. Təxminə, sən onlarda qalırsan? Yox, mən onlarda qala bilmərəm. Sən onlara getmişsən? Hə, dünən getmişdim. Amma onlarda qala bilmərəm. Bəs indi necə olacaq? Bilmirəm. Mən artıq başımı itirmişəm. Bilirsən ki, Davud xəbər tutsa, sənə də o atavı da yaşatmayacaq. Elə qorxduğum da odur. Mənə elə gəlir ki, Vüqar məni sizdən ayıra bilməsə, mütləq polisə deyəcək. Deyə bilməz. Qulaq as. Sən harada yaşadığını bilir? Yox. Neçə dəfə dedi, apar baxım, mən də aparmadım. Düz elədim. Sən ancaq nömrə ilə tapa bilər. Başqa cür tapa bilməz. Gərək nömrəni dəyişəsin. Düz deyirsən. Bundan başqa yol yoxdur. Sən belə eləsən, Davuddan atanı da qutaracaqsan, özünü də. Sizcə... Vüqar məni sizdən ayıra bilməsə, polisin əli ilə bizi axtarar. Sən onu axtarma. O bizi polisin əli ilə də tapa bilməz. Yaxşı. Durun, gedək nömrəni dəyişək. Durun. Xatun, mən bura gələndən başa düşə bilmirəm sənin mənə qarşı düşmənçiliyinin kökündə nə dayanır. Bir müddət əvvəl Aynuru əlində oyuncaq eləyib mənə bir oyun qurdun. Məni yoldaşımın gözündən salmaq istədin, hardasa buna bir nail də oldun. İndi bu cür bir oyun oynadın. Bunun da axırı bəlli oldu. Gələcəkdə neyinəyəcəksən? Hələ onu bilmirəm. Heç nə sübut edə bilməzsiniz. Bəsdir, xatun, bəsdir. Artıq hər şey bəlli oldu. Həsrət düz deyir. Bu işin günahkarı sənsən, mənəm Mehdidir. Sizi işdən çıxartmaqla cəzalandırmayacaq. Sizin ən böyük cəzanız hər gün mənimlə bu şirkətdə rastlaşmağınız olacaq. İçinizdə bir vicdan olsa, elə hər gün ölüb dirilməyiniz
Nə bilim, ay Allah. Məni çox istədiyinə görədim. Ya cəzalandırdığına görədim. Bilmirəm. Neçə ildən sonra qızımı qarşıma çıxartdı. Amma elə bir vəziyyətdə rast elədin ki, onu tapdığıma sevinə bilmirəm. İndən sonra nə baş verəcəyini təsəvvür eləyə bilmirəm. Niyə zəhər çatmasın? Əgər telefon itiribsə, yoxsa məndən qaçmaq üçün nömrəni dəyişibsə, yaşadığı yeri də bilmirəm. Qoy nişata yığam. Yüz faiz nömrəni dəyişiblər. Mən onu necə tapacağım? Nə böyük səhv eləmişəm. Mən gəlir onun yaşadığı yeri öyrənəydim. Əgər zəhv çatmırsa, bildim onları haradan taparam. Bu mənim heç ağlıma gəlməyib. Salam Süliyə. Təzə gün, salam. Təsadüfən keçirdim, gördüm gözəl bir klinika. Dedim, gəlin, baxım, nə var, nə yox. İldə bir dəfə burada müayənəyə gəlirəm. Dörddə rəngli doplerə gəlirəm. Bu, ultrasəs müayənədir. İldə bir dəfə bütün qadınlar pap test müayənəsinə gəlməlidir. Pap test nədir? Uşaqlıq boynu və uşaqlıq yolu xəstəliklərində xərçəng xəstəliyinin vaxtında aşkar edilməsi üçün aparılan bir müayənədir. Ureas test, nəfəs testi. Azərbaycanda heç bir analoqu olmayan və Almanya texnologiyası ilə istehsal edilmiş tibbin ən müasir avadanlığıdır. Ureas test nəfəs testi mədədə Helicobacter pylori bakteriyasını aşkar eləmək üçün istifadə olunan tibbin ən son texnologiyasıdır. Almanya texnologiyası ilə istehsal edilmiş 39 parametr tam avtomatik robot analizator aparatı vasitəsilə 2 dəqiqə müddətində 39 parametr qanın ümumi analizinin göstəriciləri həyata keçirilir. Endoskopiya. Uzun müddət mədə xəstəliklərindən əziyyət çəkən xəstələrdə tibbin ən son texnologiyası sayılan endoskopik aparat vasitəsilə mədənin endoskopik müayinəsi həyata keçirilir. Kliniki müayinələr, biokimyəvi testlər, infeksiyalar, hormon testləri, onkomarkerlər, bakterioloji analizlər. Bəs qiymətlər? Qiymətlər də çox münasib və sərfəlidir. Şəfanızı Azevromed klinikasında tapın.
Bu nə məsələdir? Nə münasibət? Bilmədin? Yox. Bugün mənim üçün doğma bir gündür. Allaha şükür eləyirəm ki, indi biz bir yerdəyik. Ad günüm mübarək, Gülər. Tural, çox sağ ol. Mən əslində elə bilirdim, təkcə mən sənin ad günü yadımda saxlamışam. Sən demə, sən də unutmamışsan. Mən sənlə bağlı olan heç nəyi unutmamışam. Onda da bilmərəm. Mən indi elə bilirəm ki, bunlar hamısı bir yuxudur. Elə qorxuram ki, yuxudan ayılaram. Əslində, mən də eyni istəri keçirdirəm. Amma bugünkü günə görə çox sağ ol, Tural. Gülər, mən istəyirəm, hər zaman biz bir yerdə olaq. Sənsiz qalmaq mənə çox çətindir. Bilirəm. Ayılmağımızın günahkarı özüməm. Özümlə bərabər səni də çox üzmüşəm. Gülər, mən sənə söz verirəm. Səni bir daha heç kəsə verən deyiləm. Gələn ad gününü öz evimizdə keçirərik. Tural, gəl tələsməyə. Tələsməyə? Gülər, əgər biz səhv eləməsəydik, indi yalnız biz ikimiz ad gününü qeyd eləmirdik. Başa düşmədim. Necə ikimiz qeyd eləmirdik? Başa düşmədin? Yəni, demək istəyirdim, uşaqlarımız da bizlə bərabər olardılar. Mən də deyirəm, nə deyir? Səhv deyirəm, Gülər. Düz deyirsən, inşallah o da olar. Bizimkilər nə vaxt sizə gəlsinlər? Tural, qurbanım, gəl tələsməyə. Bax, heç hələ bizimkilərin xəbəri yoxdur. Elə ona görə də deyirəm ki, qoy xəbərləri olsunlar. Yox, mən hələ heç nə deyə bilmərəm. Biraz vaxt ver də mənə. Gülər, sənə mani olan nədir? Hə? Sən nə düşünürsən? Nə fikirləşirsən? Əslində heç nə, amma nə olar, qoy biraz zaman keçsin. Gülər, zaman həddindən artıq çox keçib. Bizimkilər sizə nə vaxt gəlsinlər? Yaxşı. Soyutmayaq. Başla. Məqlub serialı Azevromed klinikasının sponsorluğu ilə reklamlardan sonra davam edəcək. Məhəbbətə məqlub serialı Azevromed klinikasının sponsorluğu ilə reklamlardan sonra davam edir. Gülər, elə istəyirəm ki, həyatda olan bütün gözəlliklər sənə qismət olsun. Səninlə bir yerdə olmağım mənə yetər, Tural. Mənim üçün bu dünyada ən dəyərli təmiz sevgidir. Onu da sən mənə bəxş eləmişsən. Bu mənə bəs eləyir. Dəyər verdiyinə görə çox sağ ol. Tural, əslində istəməzdim bu gözəl günün bitməsini, amma çox gecdi. Bəlkə duraq, evdəkilər də narahat olacaq.
Bugünün ixtiyarı sənin əlindədir. Sən necə istəyirsən, duraq deyirsən, duraq. Hər şeyə görə çox sağ ol, Tural. Bu neçə illər ərzində keçirdiyim ən gözəl ad günüm oldu. Çox sağ ol. Təbrik edirəm, Gülər. Bu məsələlərdə nə etdiyimi, necə davrandığımı bilməmişəm. Çünki bu 25 ildə sən bu hissləri mənə yaşatmamısan. Mən də başa düş axı. Gözümün qabağında olan mənzərə mənim ağlımı başımdan aldı. Nə edəcəyimi, necə davranacağımı bilmədim. Niyəm? Ata özümə gəl, xayiş eləyirəm. Həsrət müəllim, olar? Olar. Buyurun, sən elər. Həsrət müəllim. Mən sizdən üzr istəyirəm.
Niye? Neye göre? Geçen defeki tuttuğum işe göre. Sizi de hayat yoldaşınızın yanında pis vaziyete koydum. Yani siz Allah, beni bağışlayın. Ben seni bağışlasam vicdanına rahat olacak. Yoksa edebilirsen öyle her bir işi, her bir harekete bağışlayırlar. Bana elədiklərinə göre sen acığım tutmur. Sen ona göre acığım tutur ki, bu cavan vaxtında kiminsə köləsinə çevrilmişsən. Neye göre? Heç neye. Neyin müqabilində özün də bilmirsən. Neyse. Xatundan niye qorxursan? Yox, mən Xatun xanımdan niye qorxum ki? Bəs neyinirsən? Hörmət edirsən. Ona göre onun dediklerini canla başla yerine getirsən. Ha? Mən hardan bilim ki, sən doğrudan da peşman olmasan. Mən nə bilim ki, bax, səninlə bura gəlməyin növbəti bir hiləngitin, kələyinizin başlanmağı demək deyil. Hardan bilim? Vallahi Həsrət mənim, mən çox xəcalət çəkirəm. Aynur, cavansan. İstəyir burada, istəyir başqa bir yerdə. Harda olursan ol, o kimlərin ki sifarişini eləyirsən ha. Onlar bir balaca sıxan kimi birinci ayaqladıqları sən olacaqsın. Bunu yadından çıxardım. Gedə bilərsən. Amma mən yenə də sizdən üzr istəyirəm. Ata! Sənə qədər biz danışmışdıq, nə qədər söhbət elədik. Mən hər şeyi başa saldım ona. Elə öz dediyini dedi, durdu. Bilirəm, bax, indi də görürsün, indi nə oldu? Mən deyənlər gəldi, çıxdı mı? Mən dedim ki, bu qurmadır. Mən dedim axı ki, bu bizə qarşı olan bir kələkdir. Bəli, mən uşaq deyiləm. Nə mən uşağam, nə məhəbbət uşaqdır. Heç birimiz uşaq deyil, yərimizdə filan qədər yaşımız var. Əlbəttə, hər şeyi uşaqlarımıza keçməliyik. Qoy bir az dərs olsun ona, ata. Onsuz da biz boşanan deyilik, uşaqlarımıza görə, ətrafımıza görə ayıbdır. Baxmayaraq ki, o dirənmişdir ki, boşanıram, boşanıram. Onsuz da boşanan deyildi. Amma heç bu söz-söhbətlərin də yeri yox idi. Qoy bir az dərs olsun. Ata, yaxşı, qoy axşam bir yerdə görüşüb söhbət eləyərik. İndi bir dəqiqə Yağmur zəng edir, ondan danışın. Bəlkə bir vacib işi var. Yaxşı, deyərəm, deyərəm. Hə, mən onda işdən çıxıb zəng edirəm, sənə bir yerdə görüşərik. Oldu, ata, oldu. Çox sağ ol. Alo? Hə, qızım?
Salam, salam. Necəsən mənim balam? İşlərin necə gedir? Laf yaxşı, laf yaxşı. Danışmışdın? Nə dedi ki, bəyəm? Ananı deyirəm, nə dedi sənə? Yox, elə bir... Keyfi, necə yəni keyfi yoxdur? Bəlkə yorğundur, işdə olub nəsə. Yox, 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 heç nə yoxdur. Hər şey Allah'a şükür yaxşıdır. Elə narahatçılığımız bir dənə səndəndir. Sən özün necəsən? Yaxşısan? Nə vaxt qayıdırsan? Nə vaxt gəlirsən Bakıya? Hələ bilinmir. Bir təxmini də olsa bilmirsən? Yaxşı olsun, tək salamatçılıq olsun. Bir körlüğün yoxdur ki. Nəsə lazımdırsa biz buradan həll eləyək. Yox? Tək eylə olsun qızım. Çox sağ ol ürəyim, onda evə gedərəm, elə evdən axşam bir yerdə danışarıq. Yaxşı, yaxşı qızım, çox sağ ol, çox sağ ol. Özümə bax, özümə fikir ver. Xəstələrini beləyərsən, biraz əynivi qalın giyin. Yaxşı qızım oldu, çox sağ ol mənə bu. Əməliyyat necə keçdi? Necədir atamın vəziyyəti? Əməliyyat uğurlu keçdi, narahat olmayın. Bıçaq qarın boşluğuna dəydiyinə görə daxili orqanlarına heç bir ziyan dəyməyib. Narahat olmayın. Şükür. Siz bayaq həkimə dediniz ki, atanızı vuranları tanımırsınız? Yox, tanımıram. Getdiyimiz yerdə bir-iki nəfər yaxınlaşıb atamı bıçaqlayıb qaçdılar. Amma mən sizin içəridə atanıza dediyiniz bütün sözləri eşitdim. Nə? Mən nə dedim? Əlbəttə ki, tanımıram. Niyə yalan danışırsınız? Utanmırsınız? Evladı valideynin əziz kim ola bilər? Siz həm onları müdafiə eləyirsiniz. Onlar sizin atanızı öldürə bilərdilər. Hələ utanmaz-utanmaz gözümün içində baxa-baxa deyirsən ki, atam vuranları tanımıram. Mən ona heç nə demədim. Siz yalan danışırsınız. Mən amma eşitdiyim bütün sözlərin hamısını polisə məlumat verəcəm. Qoy onlar özləri nəzarətdə saxlasınlar. Gəl. Olar. Buyurun.